Rusya Ukrayna'da hərbi əməliyyatları davam etdirərkən həlak olan və əsir düşən əsgərlərlə bağlı bir detal diqqəti çəkir. Belə ki, Rusiya bu gün cəbhədə böyük itkilər verir və həmin əsgərlərin də əksəriyyəti müsəlman və türk əsirlidir. Artıq müharibənin 9-cu günüdür və tərəflər arasında şiddətli döyüşlər gedir. Məlum olub ki, Rusiya ordusunda xeyli sayda türk və müsəlman əsirli hərbiçilər Ukraynada döyüşür. Elə öldürülən və əsir götürülən hərbiçilərin çoxu da onlardan ibarətdir. Emil Kırım Vakfı'nın sədri Zəfər Qaratay, Ukrayna müharibəsində həlak olan və əsir düşən Rus əsgərlərinin çoxunun türk əsirli olduğuna diqqət çəkərək, bunun xüsusi bir strateji olduğunu qeyd edib. Qaratay Rusiya Prezidenti Vladimir Putin'in sələflərinin yolunu davam etdirdiğini deyib. Stat. Ukrayna ordusu tərəfindən əsir götürülən və ya öldürülən əsgərlər arasında adları Ruslara bənzəsə də Qafqazdan olan türk və müsəlman xalqlarına, Tatar və başqırdılara, Fin-Uğur xalqlarına mənsub minlərlə əsgər var. İşğaldan əvvəl Qırımda keçirilən hərbi toplanışda Qırımdan zorla çoxlu Qumlov, Noğay, Çeçen və Dağıstanlardan ibarət ordu formalaşdırıldı. O, Qafqaz xalqlarına və xalqlardan qoşunlar təşkil etdi. O, həm də ilk hücum dalğasında bu əsgərlərə rəhbərlik edərək onların əksəriyyətini qəsdən ölümə göndərdi. Statın sonu. Zəfər Qaratay bildirib ki, Rusiya hələ də Qırım Tatar gənclərini zorla əsgərliyə cəlb edir. Çankırı Karatekin Üniversitetinin müəllimi Profesor Sezai Özgəli isə Əfqanistan müharibəsində də Rusiyanın bu strategiyadan istifadə etdiyini bildirib. 1979-cu ildə Rusların Əfqanistanı işğal etdiyi zaman Özbəkistan, Qırğızistan, Azərbaycan, Qazaxıstan, Tacikistan və Türkmənistandan olan əsgərlər, eləcə də digər türk qruplarından olan müsəlman əsgərlər faktiki olaraq müsəlman Əfqanlara, Puştunlara, Özbəklərə, Taciklərə və Xəzərlərə qarşı döyüşə sövq edildilər. Məqsəd isə müsəlmanı müsəlmana qırdırmaq olub. Bu taktikadan birinci və ikinci Çeçen müharibələrində də istifadə olunub. Bu gün isə Kadırov Çeçenistanı işğal edən Ruslarla birlikdə Ukraynada yaşayan 3 milyondan çox türklə vuruşur, deyə Sezai Özgəli bildirib.